Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bugün Xırdalan şəhərində belə bir üç otaqlı həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Hal-hazırda evimizin həyətindəyim. Evimizin belə bir həyəti var oturub durmağa. Kürsülü evdir, qaza suyunçuda çəkilib, yaşayışa tam hazır vəziyyətdədir. Yerləşdiyi yerdə Xırdalanda Fəzlə restoranın yaxınlığında yerləşir. Buraya evimizin hamam tualeti. Belə bir həyəti var, kürsülü evdir. 135 nömrəli marşrut evin yaxınlığından keçir. 135 nömrəli, yəni şəhərə gedən marşrut evin yaxınlığından keçir. Deməli, daxil olduq evimizin içərisinə. Evə daxil olduq da burada sağda yerləşir mətbəximiz. Belə bir mətbəxi var evimizin. Gördüyünüz kimi yeri laminatdır, divarlarına aboy vurulub. Burada yerləşir evimizin birinci otağı. Evimiz tam təmirli evdir, bircə polun birincisi qalıb. Burada yerləşir evimizin ikinci otağı. Burası evimizin üçüncü otağı. Ümumilikdə üç otaqlı tam təmirli evdir. Evimizin startıv qiyməti 51 min manatdır, real müştəriyə endirim olmayacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışdığınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.